kimisinin namazı əvvəl vaxtda qılmağın filan qədər savabı var. Bunları oxuya, o savablar üçün namazı əvvəl vaxtda qılar. Biri də var, insan İmam Hüseyni razı salmaq üçün namazını əvvəl vaxtda qılar. İmam Hüseynin eşqindən. Burada şirk yoxdur. Bəzilər deyir, bu şirkdir, yox. İmam Hüseyn razı qalarsa, hədislərdə var, Allah razıdır insandan. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuh. Bir çox qardaşlarımız xahiş etdilər ki, hacının bu zikr etdiyi məsələyə aydınlıq gətirin. Doğrudan da məsələ bu yerdədir, yoxsa yox. Yəni, həqiqətən insan namaz qılanda İmam Hüseynin rizasını güdməlidir, yoxsa Allahın rizası üçün namaz qılmalıdır. Qısa şəkildə bu məsələyə cavab verəcəm. Ola bilsin, Allah təbarəkə və tealə dinləyənlər və baxanlar üçün faydalı etsin. Əziz qardaşım, Allah subhanəhu və tealə bu dini təşri edib ki, təşri yəni buyurub ki, xalis onun üçün edək. Din bütövlüklə Allaha məxsusdur. Və burada din deyiləndə hər bir şey bura aiddir. Dində nə varsa, istər namaz qılmaq, istər oruç tutmaq, istər zəkat, həc, sədəqə və s. bütün əməllər ki, ibadətdir, dindir, xalis Allah üçün edilməlidir. Bunu biz özümüzdən çıxartmamışıq. Bunu Allahın kitabına baxanda görmüşük. Allah subhanəhu və tealə buyurur, İnna enzelna ileykel kitabe bil haqq. Ey Muhammed, biz kitabı sənə haqq olaraq nazil etdik. Niyə? Fa'budillaha muhlisan lehu ed-din. Allaha xalis olaraq ibadət et. Dini bütövlüklə, bütövlüklə Allaha aid et. Ey Muhammed. Subhanallah. Allah Peyğəmbərimizə əmr edir ki, ey Muhammed, Allaha ibadət et, muhlisan, xalis. Yəni, bütün əməlləri xalis Allah üçün et, ey Muhammed. Ayənin davamında buyurur, Ələ lillahi dinul xalis. Ələ, yəni, bilin və agah olun ki, din xalis olaraq, bütövlüklə Allaha məxsusdur. Yəni, bütün əməllər. Yəni, Allah subhanəhu və tealə əməllərin içərisində yalnız onun üçün edilən əməli qəbul edir. Ələ lillahi dinul xalis. Bilin və agah olun ki, xalis din Allaha məxsusdur. Yəni, Allah təbarəkə və tealə əməllərin içində yalnız onun üçün edilən əməli qəbul edir. Ora heç bir şey qarışmamalıdır. Yəni, başqasının rizası güdülməməlidir. Din budur. Digər ayədə Allah subhanəhu və tealə buyurur, Qul, inni umirtu ən əbudallaha muhlisan ləhu əd-din. De, ey Muhammed, subhanallah, əziz qardaşım, Ayəyə diqqətlə fikir ver. Qul inni umirtu ən əbudallaha. De ki, mənə əmr olundu ki, mən Allaha ibadət edim. Bütün dini xalis olaraq Allaha məxsus edim. İbadət edim, xalis ibadət edim. Yəni, əziz qardaşım, Allah Peyğəmbərinə deyir ki, de ki, mənə əmr olundu ki, Allah dini bütövlüklə Allaha məxsus edim. Din bütövlüklə Allaha məxsusdur, başqasına yox. Bu, məsələnin birinci tərəfi. Demək istədiyim odur ki, din bütövlüklə Allaha aiddir. Namaz, zəkat, oruc, həc, din bütövlüklə Allah üçün edilməlidir, xalis. Başqası qarışmamalıdır ora. Bundan əlavə, qardaşım, biz Allahın kitabına baxanda görürük ki, Allah təbarəkə və tealə orada bizlərə əmr edib ki, yaxud bildirib ki, bəyan edib ki, əməllər yalnız və yalnız onun rizası üçün edilməlidir. Əməli edəndə onun üzünü güdməlisən, yəni rizasını güdməlisən.
Biz Qur'an-ı Kerim'i açanda bunu görürük. Bunun şahidi oluruq. Bütün əməllərdə, tək namaz yox. Hər bir əməl, hətta qəlbi əməllər, şükür, səbir və s. Məsələn, bir neçəsini qeyd edim. Allah təbaraka və təalə buyurur: وَمَثَلُ الَّذِينَ يُنْفِقُونَ أَمْوَالَهُمْ اِبْتِغَاءَ مَرْضَاتِ اللَّهِ O kəslər ki, mallarını Allahın rızası üçün infaq edir, xərcləyir. Fikir verin, mal xərcləmək. Demir, başqasının rızası üçün, İmam Hüseynin rızası üçün o kəslər ki, mallarını xərcləyir, yox. İbtiğa'a mərdati illə, Allahın rızasını qazanmaq üçün. Və mə tunfiqunə illə ibtiğa'a vəchillə. Digər ayədə, yalnız və yalnız Allahın rızasını istəyərək xərcləyirlər. Subhanallah. Digər ayədə, Nisa surəsində Allah subhanahu və tealə bir neçə salih əməlləri xəbər verir, zikr edir və sonra buyurur ki, وَمَنْ يَفْعَلْ ذَٰلِكَ اِبْتِغَاءَ مَرْضَاتِ اللَّهِ Hər kim bu əməlləri Allahın rızasını qazanmaq üçün edərsə, subhanallah, Allahın rızasını qazanmaq üçün edərsə, başqasını yox, Allahın rızasını, فَسَوْفَ نُؤْتِيهِ اَجْرًا عَظِيمًا Sonra biz ona əzəmətli, böyük bir əcir verərik, mükafat verərik. Deməli, əcir, mükafat hardadır, nə vaxtı? Allahın rızası güdüləndə. Allahın rızası güdüləndə. Digər ayədə Allah subhanahu və ta'ala buyurur, وَالَّذِينَ صَبَرُوا اِبْتِغَاءَ وَجْهِ رَبِّهِمْ O kəslər ki, Rəbbinin rızası üçün səbr edirlər. Hətta subhanallah, qəlbi əməl. Səbir qəlbi əməldir. Sən İmam Hüseynə görə, Muhammed sallallahu aleyhi ve selleme göre səbir edib mükafat kazana bilmərsən. Allah Teala mədh edir, səna edir, tərifləyir o insanları ki, o insanlar Rəbbinin rızasını kazanmaq üçün səbir edir. Rəbbinin rızasını kazanmaq üçün. Digər ayədə illə ibtiğa vəchillə, illə ibtiğa vəchi rabbihil ələ, uca olan Rəbbinin rızasını kazanmaq üçün xərcləyirlər. Yəni, minnət qoymurlar. Yalnız onun üçün xərcləyirlər. Subhanallah. Bütün Quranda nə qədər belə ayələr var, bir neçəsini qeyd etdim. Ki, Allah bizlərə bunu öyrədib. Əməlləri yalnız Allah üçün edək. İndi qayıdaq məsələyə. Vallahi, İmam Hüseyn özü sağ olanda yalnız və yalnız Allahın rızasını qazanmaq üçün əməl edirdi. Çünki Peyğəmbərdən belə öyrənmişdi, dindən belə öyrənmişdi. Atası İmam Əlinin rızasını qazanmaq üçün əməl etmirdi. Peyğəmbərin rızasını qazanmaq üçün əməl etmirdi. Tək Allahı razı salmaq üçün çalışırdılar. İmam Hüseynin özü tək Allahı razı salmaq üçün çalışırdı. Buna görə yaşayırdı. Nəyə görə ondan sonra insanlar yalnız İmam Hüseynin, nəyə görə ondan sonra insanlar İmam Hüseynin rızasını qazanmaq üçün namaz qılmalıdır? Əgər ən böyük əməl, umudu din, İslamın sütunu, dirəyi olan namaz İmam Hüseynin rızası üçün edilirsə, onun rızasını qazanmaq üçün edirsənsə, sən qardaşım, zəkatı da onun rızası üçün verməlisən, Həcci də onun rızası üçün edə bilərsən. Niyə edə bilmərsən? Namazı onun rıza, İmam Hüseyin məndən razı qalsın deyə namaz qılırımsa, həccə də buna görə gedirəm. Zəkatı da buna görə verirəm. Valideynimə də yaxşılıq buna görə edirəm ki, İmam Hüseyin məndən razı qalsın. Bəs Allahın rızası hardadır? Sonra bir hədis deyir, İmam Hüseyinin rızası Allahın rızasıdır. Uydurmadır. Belə bir hədis yoxdur. وَرِضْوَانٌ مِنَ اللّٰهِ اَكْبَرٌ Allah subhanahu ve teala deyir, Allahın rızası daha böyükdür. Ən böyük Allahın rızasıdır, subhanallah. Allah razı qalmalıdır. Sonda, əziz qardaşım, həmd olsun Allaha ki, həmd olsun aləmlərin Rəbbi olan Allaha. Allah təbaraka və teala cənnətin açarını heç kimin əlinə verməyib. Yəni, cənnətə Allah subhanahu və tealə salacaq öz rəhməti ilə. Cənnətin açarı onun əlindədir. Başqasına verməyib. Nəyə görə bunu deyirəm?
Əgər cənnətin açarı başqasında olsa, necə ki bu qövm, bu tayfa etiqad edir ki, qiyamət günü cənnət cəhənnəmə kimlər təyin edəcək? İmam Hüseyn təyin edəcək, yaxud İmam Əli təyin edəcək. Deməli, bu etiqad varsa, bu insanlar məcburdular İmam Əlinin yaxud İmam Hüseynin rızası üçün əməl etsinlər, qardaşım. Bir halda ki, cənnətin açarı İmam Hüseynin əlindədir. O icazə verəndən sonra girəcəklər cənnətə və salam qutardı. Bütün hamı İmam Hüseynin rızasını qazanmalıdır. Çünki açar mənim əlimdədir, mənim rızamı qazanandan sonra mən təyin edəcəm. Bu qövmün ehtiqadı budur. Ona görə İmam Hüseynin rızasını qazanmaq üçün əməl edirlər. Amma biz deyirik ki, cənnət, cənnətin açarı Allahın əlindədir. Biz Allahın rızasını qazanmaq üçün əməl edirik. O təyin edir. Cəhənnəmə cənnətə o salacaq. O istədiyini cənnətə salacaq. Allahın əlindədir. Heç Peyğəmbərimizin də əlində deyil. Allah izin verəndən sonra daxil olacaq Muhammed sallallahu aleyhi ve sellem. Deməli, qövüm bu tayfa eytiqat edir ki, İmam Hüseynin əlindədir. Qiyamət günü bölgü təyin etmə məsələsi kim haradadır? Ona veriləcək. Onun əlindədir. İş belə olduğu halda qövüm rahat şəkildə İmam Hüseynin rızasını qazanmaq istəyir ki, o qiyamət günü gələndə razı qaldığı adamları salsın cənnətə. İş belə deyil, qardaşım, vallahi. İş belə deyil. Ona görə biz deyirik ki, bütün müsəlmanlar Peyğəmbər sallallahu aleyhi ve sellemin özü Allahın rızasını qazanmaq üçün əməl edirdi. Bütün sahabələr, İmam Əli, İmam Həsən, Hüseyn, başqaları, 12 imam, hamısı Allahın rızasını qazanmaq üçün əməl ediblər. Heç kim başqasının rızasını qazanmaq üçün əməl etməyib. Allah subhanahu ve teala Quranda heç bir yerdə deməyib ki, ibadət, mənim əmr etdiyim ibadətləri edin, edəndə məndən başqasının rızasını güdün. Yoxdur vallahi. Amma yalnız mənim rızamı güdün, doludur ayələr. Ona görə biz deyirik ki, bu məsələ ciddidir, yüngül məsələ deyil, diqqət olmaq lazımdır. İnsan əməl edəndə, namaz qılanda, səcdə edəndə, ruku edəndə, namaz qılanda, oruz tutanda, Ramazan ayında oruz tutur, Allahın rızasını güdməlidir. Allah subhanahu və teala. Hansı Allahın? İmam Hüseynin Rəbbinin. İmam Hüseyni yox, İmam Hüseynin Rəbbinin rızasını güd, bəs eləyir. Aləmlərin Rəbbi Allah subhanahu və teala'nın rızasını güd, bəs eləyir vallahi. Belə hesab edirəm ki, başa sala bildim. Allahdan istəyirəm ki, dinləyənlər və baxanlar üçün faydalı etsin. Və sallallahu və səlləmə və barak alə abdihi və rasulihi Muhammədin.